Maqsud Mahmudov Ukraynada tutularaq Azərbaycana gətirilib. Bununla bağlı Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə məlumat yayıb. Məlumatda bildirilir ki, 2020-ci ilin yanvar ayının 10-undan Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə Daxili İşlər Nazirliyi tərəfindən beynəlxalq axtarışa verilmiş Mahmudov Maqsud Sultanoğlu bu il iyul ayında Ukrayna Respublikası ərazisində tutulub. Sentyabrın 18-də o Ukraynadan Azərbaycana gətirilərək istintaqa təhvil verilib.